Ukrayna ərazisində son sutkada vəziyyət ağır olaraq qalır. Belə ki, gün ərzində bir neçə dəfə ölkə üzrə, həm də Kiyev vilayəti və paytaxt üzrə həyəcan siqnalları çalınıb. Ukrayna rəsmilərinin açıqlamalarına görə Rusiya Silahlı Qüvvələrinin hədəfi yenə də əsasən enerji infrastrukturlarının məhv edilməsidir və Ukrayna Silahlı Qüvvələrinin açıqladığı məlumata görə son sutkada 20 kamikaze dronun uçuşu qeydə alınıb ki, onlardan 18-i zərərsizləşdirilibdir, lakin ikisi isə enerji infrastrukturuna düşüb və onlardan biri isə Kiyev vilayəti ərazisindədir və ona görə də hal-hazırda da paytaxt Kiyev daxil olmaqla ölkənin bir çox şəhərlərində enerji verilişlərinin verilməsində çox ciddi problemlər var və hətta paytaxt Kiyevdə gün ərzində demək olar ki, sutkanın müxtəlif saatlarında həm də hətta gecə saatlarında elektrik verilişlərinin yayılması dayandırılır və bu da sözsüz ki, paytaxt sakinlərində diskomfort hissi yaradır. Lakin döyüş meydanlarında Ukrayna Silahlı Qüvvələri ölkənin şərq və cənub hissəsində irəliləməkdə davam edirlər və müharibələrin araşdırılması institutunun yaydığı məlumata görə Ukrayna Silahlı Qüvvələri Luqansk vilayətində irəliləyiblər, bir neçə yaşayış məntəqəsini azad ediblər və hazırda Xerson istiqamətində də irəliləmələr var və 90-dan artıq yaşayış məntəqəsini Ukrayna Silahlı Qüvvələri azad edib və hazırda yaxın günlərdə, həftələrdə hətta Ukrayna Silahlı Qüvvələrinin yaydığı məlumata görə ilin sonuna qədər Xerson vilayətinin tam azad edilməsi üzərində istiqamətində işlər davam etdiriləcək və yaxın həftələrdə Xerson şəhəri uğrunda küçə döyüşlərinin başlanılacağı deyilir. Düzdür, bəzi hərbi ekspertlərin verdiyi məlumata görə Rusiya Silahlı Qüvvələri hazırda Xerson şəhəri uğrunda döyüşlərdə iştirakdan imtina edir və əsasən Xerson vilayəti istiqamətində müdafiə istehkamlarını möhkəmləndirir. Lakin bütün versiyalar mümkündür və Ukrayna rəsmiləri bu versiyalar üzərində bir neçə dəfə açıqlama veriblər və onu da qeyd edək ki, yaxın həftələrdə soyuq qışların düşəcəyi mümkün olduğundan Ukrayna Silahlı Qüvvələri daha tez bir zamanda yenidən əks hücumlarının coğrafiyasını artırmaq niyyətindədir. Emil Hüseynli, Azərtacın xüsusi müxbiri, məxsusi olaraq Real TV üçün.